Bismillah, elhamdülillah, və salatu və salamu alə Rasulullah. Allahümə şərf nəsədri və əsrli əmri, ahir oqlı səhmin səni yəxfəhə qəvli. Allah təala bizim bu toplumuzu bərəkətli eləsin. Bərəkətlərində olan toplulardan əsin. Və qiyamət günü əməllərimizi və öyrəndiklərimizi bizim cənnətə girməyimizə səbəb etsin və cəhənnəmdən uzaqlaşmağımıza əmçinin. Bugünkü mövzumuz Allahın izni ilə qədər mövzudur. Necə ki, başlamışdıq. İmanın 6 ərkanının 6 yəni dayağının bir-bir şərhinə və bugünkü mövzumuz Allahın izni ilə qədər mövzudur və bilirsiniz ki, qədər imanın 6 ərkanından biri denir ki, Peyğəmbər s.ə.v. məşhur Cibril hədisində buyurur ki, Cibril s.ə.v. ona sual verəndə iman haqqında xəbər verir. Peyğəmbər s.ə.v. cavabında buyurur ki, Əl-imanu ən tü'minə billahi və mələikətihi və kutubihi və rusulih və yevmil əxir və qadəri xeyrihi və şərrih. İman Allaha, onun mələklərinə, kitablarına, peyğəmbərlərinə, axirət gününə, qəza qədərin xeyrinə və şərinə iman gətirməkdir. İmandır yəni. Və biz bundan öncə Allaha həmd olsun, şükür olsun Allaha, kitablara imandan, həmçinin peyğəmbərlərə iman və axirətə iman mövzusunda geniş danışdıq. Rəbbimizə şükür olsun ki, bu mövzuları bitirməyi nəsib elədi bizə. Bütün əməllərimizi Rəbbimizdən istəyirik ki, yalnız onun üçün, xalis Allah üçün olan əməllərdən eləsin. Bu, bugünkü mövzumuz qədər mövzudur. Qəza və qədər. Qəza nə deməkdir? Qədər nə deməkdir? Onlara iman gətirməyin hökmü nədir? İman gətirməməyin hökmü nədir? Və s. Yəni, bu qədərlə bağlı olan məsələlər. Ən birinci, qada və qədər deyəndə, qada nədir, qədər nədir, tərifləri, yəni qədərin tərifi nədir şəriətdə və lüğəti baxımından, həmçinin qadanın, yəni qəzanın tərifi nədir şəriəti və lüğəti baxımından. Qədər sözü lüğəti baxımından məşhur lüğət alimi İbn-i Fəris buyurur ki, qədər bir şeyin sonu, onun son çatdığı hədd, son çatdığı məbləğ mənasına gəlir. Yəni, lüğəti mənada qədər nə deməkdir? Bir şeyin sonu, onun çatdığı məbləğ və s. bu mənalara gəlir. Və qədər sözünün ərəb dilində iki məsdəri var. Qadara feilindəndir və iki məsdəri var. Birincisi, qadr. Qadrun, ikincisi qadarun. Yəni, birincidə dəl fəthəli, ikincidə dəl sukunludur. Qadrun, qadarun. İki məsələri var. Necə ki, Allah təala Quranda bir ayda buyurur ki, Və kənə əmrullahi qadaran məqdura. Qadaran məqdura. Başqa bir ayda Allah təala buyurur ki, İnnə ənzəlnəhu fi leylətil qadr. Yəni, birinci məsələrdə, yəni qadara, qadarun məsələrində, ikinci qadrun məsələrində gəldi. Həmçinin qədər sözünə dəlalət edir, yəni qədərə dəlalət edir, qaddara feilinin məsələri. Qaddara feilinin məsələri və bu feilin məsələrində iki mənası var. Birinci mənası i'təl qudra, bir şeyə qüdrət vermək, qüvvətləndirmək və ikincisi, qədər mənasına gəlir, yəni qaddara sözünün, yəni ikinci məsələri qədər mənası, qadər mənasına gəlir. Yəni, bu, lüğəti baxımından olan mənalarıdır. Və həmçinin qadara sözünün mənalarından bir şeyi zənn etmək, təxminən təyin etmək, onun ədədini, sayını müəyyən etmək və s. Yəni, lüğəti mənalara gəlir. Amma qədər sözünün şəri mənası,
yəni istilahi mənası bizim şəriətimizdə qədər dedikdə nə qəsd olunur? Qədər söz, qədəri bir çox alimlər müxtəlif cür təriflər veriblər qədərə. Məsələn, bu təriflərdən, məşhur olan təriflərdən biri buyurur ki, وَتَحْدِيدُ الْمَقَادِيرِ الْأَشْيَى قَبْلَ وُقُوِئِهَا وَكِتَابَتِهَا فِي لَوْحِ الْمَحْفُوظِ وَقَالَ تَعَالَى وَقَدَّرَ فِيهَا أَوْقَاتِهَا. Deyir ki, bu dərsdə buyurulur ki, o, yəni qədər, hər bir şeyin qədərini öncədən, yəni yaradılışdan və onun yazılışından, yəni lövh-i məhfuzda yazılışından öncə təyin olunmasıdır. Başqa təriflərdə başqa, yəni buna yaxın mənalar zikr olunur. Ən məşhur təriflərdən biri, hansı ki, Abdullah Cərbanın, Şeyx Abdullah Cərbanın həfzəhullah verdiyi tərifdir və o da qədərə şəri mənada deyir ki, kitabətü mə iştəmələ aleyhi ilmullah min məqadiril xəlaiq fi levhil məhfuz qablə ən yuxləqəs səməvatil vəl ard bi xəmsinə əlfə sənə. Bu qədər deyir, Allah subhanət alanın elminə uyğun olaraq yerin və göyün yaradılmasından 50 min il öncə levh-i məhfuzda bütün xalqların, yəni məxluqatların qədərinin yazılmasıdır. Həmçinin davamında buyurur ki, və iradətuhu ləhə iradətu kəvniyyəti kəmə iqtədəthə hikmətuhə və deyir, həmçinin Allahın iradəsi, bu qədər Allahın iradəsinə, yəni istəyinə uyğun olan şəkildə denir ki, o lövh-i məhfuzda bəyan olunmuşdur. Və Allahın istədiyi zaman da, yəni həmin qədərin yazılmış qədərlə Allahın istədiyi zaman gəlib çatdığı vaxtı o qədərlər baş verir. Qada nə deməkdir? Yəni bilirsiniz, həmişə Quranda və sünnədə həmişə yox, adətən qədər sözü qada sözündən bərabər gəlir. Əl-qada və qədər. Hər ikisi bir yerdə gəlir. Qada nə deməkdir? Həmçinin İbn-i Fəris, necə qeyd etdik, məşhur lüğət alimlərindən də buyurur ki, qada hökm deməkdir. Lüğəti mənası hökm deməkdir. Qada sözünün lüğətdə bir çox bundan başqa mənaları da var və Quranda da, sünnədə də bundan başqa bir çox mənaları işlədilir. Necə ki, Allah Quranda buyurur ki, Fəqdimə əntə qad, hökm ver bacardığın kimi, yəni ki, bacardığını et. Mənasında, bacardığını et mənasında. Yəni, bu qada sözünün bu yerdə mənası bir şey etmək, bir şey hökm vermək, bir şey düzətmək mənasına gəlir. Həmçinin qada sözünün Quran-ı Kərimdə gələn mənalarından biri də Əl-hükm vəl-qada beynəl mütəxasimin. İki mübahisəli şəxs arasında hökm kəsmək. Mübahisədə iki şəxs arasında hökm kəsmək mənasına gəlinir ki, Allah Qurana buyurur ki, ثُمَّ لَا يَجِدُوا فِي أَنفُسِهِمْ حَرَجًا مِمَّا قَدَيْتْ وَيُسَلِّمُوا تَسْلِيمًا. Bu, Peyğəmbər səmə ittiba etmək haqqında olan bu ayənin sonunda buyurulur ki, sonra onlar öz nəfslərində heç bir hərac, yəni ki, inkar etmək hiss etməyəcəklər sənin hökmlərində, sənin kəsdiyin hökmlərdə, yəni Peyğəmbər səmə kəsdiyi hökmlərdə وَيُسَلِّمُوا تَسْلِيمًا və işi sənə təslim edəcəklər. Yəni, burada iki nəfərin arasında baş vermiş hadisəyə hökm kəsmək mənasına gəldi qada sözü. Həmçin, Quranda qada sözü təşri, yəni şəriət edilmə, insanlara şəriət olaraq göndərilmə mənasına gəlir. Necə ki, altına buyurur ki, وَقَدَى رَبُّكَ أَلَّا تَعْبُدُوا إِلَّا اِيَّ. Sənin Rəbbin sizə şəriət edib, sizə qada edib nəyi? Əllə təbudu illə iyyəh, ondan başqa heç kəsə ibadət etməyəsiniz. Yəni, bu bizim üçün şəriət olunub. Bizim üçün Allah Talanın əmridir. Yəni, vacib edib Allah Talan bu işi bizə. Həmçinin Quranda qada sözünün mənalarından biri,
xəbər vermək, bir şeyi elan etmək mənasına gəlir. Deyir ki, Allah buyurur ki, وَقَدَيْنَا اِلَيْهِ ثَالِفَ الْأَمْرِ Biz bu işi ona xəbər verdik, ona yəni, bildirdik. Həmçinin Quranda qada sözünün gələn mənalarından biri də əl-itməm vəl-intihə bir şeyi bitirmək, tamamlamaq, kamil etmək mənasına gəlir. Necə ki, Allah Quranda buyurur ki, فَلَمَّا قَدَى مُوسَى أَجَلًا Musa əleyhissalam əcəli, yəni zamanı bitirdiyi zaman, bitirdiyi vaxt, yəni ona deyilmiş vaxtı kamil etdiyi vaxt, yəni tamamlamaq mənasına gəlir. Həmçinin Allah da buyurur ki, فَإِذَا قُدِيَتِ الصَّلَاتُ فَمْتَشِرُوا فِي الْأَرْضِ Cümə surəsində Allah buyurur ki, namaz bitdiyi zaman yeryüzünə dağılın, səpələn yeryüzünə. Yəni, bu, bitdiyi zaman, qada sözü burada namazın bitməsinə dəlat edir. Yəni, bitmə mənasına gəlir. Həmçinin qada sözünün ən yəni, məşhur mənası, hansı ki, biz o mənanın üzərində duracağıq və bizim yəni, mövzumuz o mənadan asılıdır. Əmrül kovni, yəni ki, Allah-Talanın kovni əmri. Allah-Talanın əzəli işi, əzəli əmri. Qədər mənasına gələn qada, yəni qadanın qədər mənasıdır. Allah-Tala Quranda bu haqda buyurur ki, وَإِلَى قَدَى أَمْرًا فَإِنَّمَا يَقُولُ لَهُ كُنْ فَيَكُنْ Allah-Tala bir işi etmək istədikdə ona ol deyir, o da olur. Burada Allah-Tala qada buyurdu. وَإِلَى قَدَى أَمْرًا Qada, yəni bir şeyi Allah-Tala olmasını istədikdə, bir şeyin olmasını kəvnən yəni istədikdə, ona ol deyir, o da olur. Və bundan başqa da qada sözünün həddədə bir şeyin, yəni məhdudiyyətini təyin etmək, hədlərini təyin etmək və s. kimi mənalara gəlir. Qada sözünün şəri mənasına gəldikdə isə bəzi alimlər onu tərifinə buyuruyor ki, hükmü külli icmali fil əzəl. Əzəldən olan hüküm, icmali hükümdür. Əzəldən təyin olunmuş icmali hükümdür. Həmçinin Abdullah Cərbo Həfzəhullah qadanın tərifinə buyurur ki, o icadullahu l-əşyə o Allahın əşyaları yaratmasıdır, mövcud etməsidir. Av xalqıhə İndəmə yəhinu əcələhə və yaxud da onları xəlq etməsidir onun zamanı çatdıqda yəni yaratma zamanı çatdıqda kəmə səbəqə bihə ilmuhu və cəra bihə qələmuhu və iqtədəhə hikmətuhu və təəlləqət bihə məşiyyətuhu və iradətuhu l-kəvniyyə hansı zaman çatdıqda onun necə ki öncədən qədərində yazılmışdır. Həmin işin yaradılması onun qədərində yazılmışdır və Allah-Talanın istəyinə, hikmətinə, iradəsinə uyğun olaraq. Yəni, qada sözünün mənası nədir şəriətdə? Qada Allah-Talanın yaratmasıdır, bir şey mövcud etməsidir. Hansı zaman? Necə ki, qədərdə öncədən yazılmışdır. Lövb məhfuzda yazılmışdır həmin işin haçan baş verəcəyi. Qada sözünün, qədər sözünün arasında fərq aydındır. Yəni, qada nədir, qədər nədir? Onların arasındakı fərq nədir? Bəzi alimlər deyirlər ki, qada və qədər eyni bir şeydir, eyni mənalıdır. Başqa bir qism alimlər buyururlar ki, qada hər bir şeyin öncədən qədərinin yazılması, qədər isə onların həyata keçirilməsi, yəni bu dünyada yaradılmasıdır. Qada öncədən yazılması, qədər isə onların yaradılmasıdır. Bəzi alimlər bunun əksini buyururlar. Yəni, deyirlər ki, qədər hər şeyin öncədən yazılması və qada onun sonradan həyata keçməsidir. Bu, düzgün olan tərifə ən yaxın tərifdir, sonuncu dediyimiz üçüncü tərif. Amma bundan daha doğru, daha düzgün tərif isə bu qəza ilə qədərin arasında olan fərqi aydınlaşmaq üçün daha geniş olan tərif belədir. Qəza və qədər bəzən ortaq mənalara gəlir, bəzən isə müxtəlif. Yəni, ikisi bir cümlədə gəldikdə müxtəlif mənalara,
tək-tək işləndikdə isə ortaq mənalara gəlir. Daha açıq desək, tək-tək işləndikdə qəza və qədər kəlməsi, sən qədər dedikdə qədər həm qədəri, həm də qəzanı əhatə edir. Və yaxud da qada deyildikdə qada həm qadanı, həm də qədəri əhatə edir. Aydındır, tək-tək deyildikdə bir-birini əhatə edirlər. Amma bir yerdə işləndikdə hərəsinin ayrılıqda mənası var. Necə ki, imanla İslam sözü. İslam dedikdə həm İslamı, həm imanı əhatə edir. Həmçin, iman dedikdə həm İslamı, həm imanı əhatə edir. Amma iman və İslam sözü bir yerdə gəldikdə, necə ki, Cibril hədisində artıq imanın öz mənası var, İslamın öz mənası var. Aydındır, hərəsinin öz yeri, öz mərtəbəsi var. Qada da qədər belədir. Tək-tək işlədikdə qadanın öz mənası var, qədərin öz mənası var. Və öz mənaları ən sonuncu dediyimiz tərifdəyi kimidir. Birlikdə işlədikdə hərəsinin öz mənası var. Necə ki, son tərifdə söyləndi ki, qədər hər şeyin öncədən bilinməsi və lövh-i məhfuza yazılmasıdır və qəza, yəni qada onların Allah-Tala tərəfindən həyatda yaradılması, yəni həyata keçirilməsidir. Zamanı çatdığı zaman. Məsələn, bugün uşaq dünyaya gəlir. Onun dünyaya gəlməsi yerin və göyün yaradılmasından 50 min il öncə yazılmış lövh-i məhfuza. Yəni qədərlə yazılmışdır. Amma bugün onun dünyaya gəlməsi nədir? Qadadır artıq. Allahın qadasıdır. Qədər nədir? Onun öncədən yazılması. Qada nədir? Onun bu işin bugün həyata keçməsi. Aydındır. Amma tək-tək işləndikdə, məsələn, qada deyəndə, qada həm qədəri, həm qadanı əhatə edir. Və yaxud qədər deyəndə, həm qədəri, həm qadanı əhatə edir. Yəni, təkcə qədər sözünü deməklə biz həm öncədən yazılmış, lövh-i məhfuzda yazılmış olan qədəri, qovni qədəri, həm də bugün baş verən, həyata keçən işi nəzərə tuta bilərik. Həmcə qada sözünün də, hər ikisi nəzərə tuta bilər. Amma birlikdə deyildikdə hərəsinin öz mənası var, necə ki, açıqlandı. Yəni, ən doğru olan rəy budur. Onların ortaq və ortaq mənaya gəldikləri yer və müxtəlif mənaya gəldikləri yerlər vardır. Qədər iki şeyi əhatə edir. Yəni, qədər dedikdə, qədər iki şeyi əhatə edir. Birincisi, Allahın əzəli elmini. Allahın əzəli elmi. Əslində, bu söz elə lövh-i məhfuzda yazılanlarla da ifadə olunur. Nəyə görə? Çünki Allah-Tala qiyamət gününə qədər olacaq hər bir şeyi yəni lövh-i məhfuzda yazdırdırıb qələmə. Yəni, bu Allahın əzəli elmi elə bu həmçinlə kovni qədərdir. Həmçinlə, Allah-Tala bütün olacaq hər şeyi, lövh-i məhfuzda qələmə yazdırdıb və bu kovni qədərdir. Yəni, bu Allah-Talanın əzəli elmidir, həmçinin nədir? Kovni qədərdir. İkincisi, qədər dedikdə, qədərin şamil etdiyi iş, icad və xalq Allah-Talanın bir şey yaratması, mövcud etməsidir. Hansı ki, bu Allah-Talanın həmçinin adlanır ki, qadasıdır. Allah-Talanın qadasıdır. Qəza və qədərə iman gətirməyin vacibliyi. Məncə, bu ən mühüm mövzulardan biridir. Ona görə ən mühüm mövzulardan biridir ki, əslində, bütün iman mövzuları hamısı mühümdir. Amma bu qədər ona görə ən mühüm mövzulardan biridir ki, başa düşülməsi o biri mövzulara baxan daha çətindir. Qədər mövzusunu başa düşülməsi başqa mövzulara baxan çətindir. Ona görə daha mühümdir. Gərək insan daha diqqət etsin bu məsələyə, daha diqqətli olsun oxuyanda, işləyəndə ki, bu məsələdə yolunu azmasın. Qədərə iman gətirmək vacibdir və ona iman gətirməmək küfürdür və qədərə iman gətirmədən insanın imanı kamil olmaz. Necə ki, Peyğəmbər s.ə.v. Cibril əleyhissalam iman haqqında soruşanda imanın ərkanlarından birini də qədər saydı, yəni sonuncusunu qədər onun xeyrinə və şərinə iman gətirməyi saydı. Həmçinin Abdullah İbn Ömərin yanına biz bu hədisi keçmişik.
Cibril hədisinin Sahih Müslimdə rəvayət olunan, yəni Sahih Müslimin birinci hədisi olan Cibril hədisinin bu rəvayətində, bu yolunda deyir ki, necə ki, ən birinci dərslərimizdə Şeyx Abbadın şərhi ilə Cibril hədisinin şərhi deyə bu mövzuna keçdik biz. İbn Ömər radiyallahu anhun yanına iki nəfər gəlib, ona qədər, öz, yəni Basrada qədərlərin çıxması və onların bu işi barəsində xəbər verdikdə onun cavabı nə dedi? Necə oldu? İbn Ömər radiyallahu anhu dedi ki, Ənəl əmrə unuf. İbn Ömər radiyallahu anhu deyildikdə ki, Ənəl əmrə unuf. Ənə leysə hünəkə qadar qədərlər iddia edirlər ki, hər şey, yəni yeni baş verir, yəni qədər öncədən yazılmış qədər yoxdur. Və Allah sələ hər şey baş verdikdən sonra bilir. İbn Ömər radiyallahu anhu onlara nə cavab verdi? Dikkat olaraq xəbər ver ki, mən onlardan uzağam, onlar da məndən uzaqdır. Mən onlardan uzağam, onlar da məndən uzaqdır. Nəyə görə belə dedi? Çünki onlar artıq imanın bir ərkanına iman gətirmirlər. Əksinə küfr edirlər. Yəni, əslində bir sahabənin onlar məndən uzaqdır, mən də onlardan uzaqam sözünün mənası nədir? Boş yerə mi deyildi bu söz? Yox. Yəni, bu işin böyüklüyünə, bu işin dəhşətliyinə dəlalət edir. Yəni, həmin insanların Allah Allah qədəri öncədən bilmirdi və yaxud da qədər öncədən yazılmayıb, hər şey baş verdiyi zaman bilinir, bu kəlmənin küfr olduğuna dəlalət edir. Qədərə iman gətirmək sözünün mənası müsəlmanın yəqinliklə qədərin öncədən yazılmasını təsdiq etməsidir. Bütün xeyr olan işlərində, şər olan işlərində hamısını Allah-Tala tərəfindən öncədən lövh məhfuzda yazılmasına yəqinliklə, şək şübhəsiz, yəni iman gətirməsidir. Və hər bir şey Allah-Talanın iradəsi ilə baş verir. Və heç bir şey Allah-Talanın məşiyyətindən, istəyindən kənara çıxmır. İstər yerdə olsun, istər göydə, fərqi yoxdur. Heç bir şey Allah-Talanın məşiyyətindən, istəyindən kənara çıxmır. Necə ki, Allah-Tala Quranda buyurur ki, İnnə kullə şeyin xələqnəhu bi qadar. Biz hər şeyi öz qədərinə, yəni yazılmış qədərinə uyğun yaratdıq. Yəni, hər bir şey yaradılmış, hər bir şey onun yazılmış qədərinə uyğun yaradılır. Həmçinin Allah-Tala başqa bir ayədə buyurur ki, Və xələqə kullə şeyin və qəddərəhu təqdirə. Hər bir şeyi Allah-Tala yaratdı və onların qədərini təyin etdi. Qədərini burada yəni sayını yox, qədərini yəni burada şəri, kovni qədər nəzərdə tutur. Həmçinin Allah-Tala Quranda buyurur ki, Mə əsabə min musibətin fil ardı və lə fi ənfusikum illə fi kitabim. Bu ayda Allah-Tala buyurur ki, yerdə və sizin nəfsizlərinizdə baş verən hər bir şey kitabda vardır. Kitabda, yəni lövh məhfuzda. Yəni baş verən hər bir şey lövh məhfuzda vardır. Peyğəmbər sallallahu bir hədisdə buyurur ki, "Kətəballahu məqadirul xəlaiq qablə an yəxluqa səmavati vəl ardı bi 50000 sənə." Qal və arşuhu aləlmə. Rəvahı Müslim. İmam Müslimin rəvayət etdiyi bu hədisdə Peyğəmbər sallallahu buyurur ki, Allah Taala məxluqatların qədərini yeri və göyü yaratmazdan 50000 il öncə yazdı və ərşi suyun üzərində idi. Yəni, qədər yazılan zaman Allahın ərşi suyun üzərində, yəni Allahın ərşi mövcud idi və su mövcud idi. Yəni, ərş üzərində olan su mövcud idi. Qədər, yəni, lövh məhfuz yazılmazdan öncə. Və qədər mövzusunda bu, yəni, hədisin açıqlamasında Şeyx İslam İbn Teymiyyə çox geniş və gözəl şərh verir. Amma yəni vaxtın qısalığından bu şərhi geniş surətdə oxumuruq, amma ümumi mənası danışdığımız kəlmələr ətrafında dövr edir. Qədərə iman 4 mərtəbəyə, qədərin 4 mərtəbəsinə imanla tamamlanır. Qədərin 4 mərtəbəsi kimdir, hansılardır? Elm, sonra yazı, İstək, iradə, xalq. Və
Bəli, qədərin 4 mərtəbəsi var. Onlar elm, istək, yazı və xəlqdir. Və bunların tərtibatı ilə inşallah bir-bir Allahın izni ilə hamısını götürəcəyik. Birincisi elmdir. Elm yerinə nə qəsd olunur? Elm dedikdə Allah Tealanın kamil, şamil elmi nəzərdə tutulur. Kamil və şamil olan elmi nəzərdə tutulur. Hansı ki, bu elm bütün hər şeyi əhatə edir. Bütün məxluqatların hamısını əhatə edir. Allah Teala hər şeyi öncədən, əzəli olaraq hər şeyi bilirdi. Allah Teala'nın elm sifəti zəti sifətdir. Yəni, öncədən, əzəli olaraq Allah Teala hər şeyi bilirdi. Nə olacaq, necə olacaq, nə olmayacaq, olsaydı necə olardı. Olsaydı necə olardı. Yəni, Allah Teala'nın elmi hər şeyi əhatə edir. Buna dəlillərdən Allah Subhanahu taala Quranda buyurur: "İnna Allaha la yakhfa alayhi şey'un fil ardı ve la fis sema." Necə ki Allah Teala Ali İmran surəsində buyurur ki: "Allaha yerdə və göydə olan şeylər gizli qalmaz." Yəni yerdə və göydə olan hər bir şey Allaha məlumdur, bəllidir. Allaha gizli deyildir. Həmçinin Allah Teala başqa bir ayədə buyurur ki: Vallahu allazi la ilaha illa hu alimul gayb ve şehade. Allah Teala Haşr surəsinin Haşr surəsində buyurur ki: O Allah hansı ki ondan başqa məbud yoxdur, haqq məbud yoxdur. Alimul gayb ve şehade. Qeybi bilən odur. Başqa bir ayədə Allah Teala buyurur ki: İte'lemu ennallaha ala kulli şeyin qadir. وَأَنَّ اللَّهَ قَدْ أَحَاطَ بِكُلِّ شَيْءٍ عِلْمًا. Talaq surəsində Allah Teala buyurur ki, ona görə ki, siz biləsiniz ki, Allah Teala hər bir şeyə qadirdir və Allahın elmi hər bir şeyi əhatə etmişdir. Sünnədən dəlillər isə Peyğəmbər s.ə.v hədisdə buyurur, Əbu Hüreyrədən rəvayət olmuş bu hədisdə, Peyğəmbər s.ə.v buyurur, müşriklərin övladları haqqında Allahu ə'ləm bimə kənu əmilin. Allah bilir onlar nə işlər görəcəkdilər. Bu hədisi Buxari və Müslim rəvayət ediblər. Allah bilir onlar nə işlər görəcəkdilər. Yəni, Peyğəmbər səsəmdən müşriklərin övladları haqqında soruşanda ki, onların işləri nə olacaq? Onlar cənnət əhlidir, yoxsa cəhənnəm əhlidir? Allah Teala Peyğəmbər səsəm buyurur ki, Allah bilir onlar nə işlər görəcəklər. Yəni, bu, Allah Teala'nın elminə dəlalət edir. Həmçinin Əli radiyallahu anhudan rəvayət olunmuş hədisdə Peyğəmbər səsəm buyurur, Mə minkum min nəfsin mənfusə illə və qad əlimə mənziləhə minə cənnəti və nəf. Sizlərdən hər birinizin, yəni bütün nəfsi olan hər bir kəsin Allah Teala cənnətdə və yaxud da cəhənnəmdə olacaq mənzilini bilir. Və yaxud da bilirdi. Qalu, ya Rasulullah, fəlimə nə əməl? Soruşlar ki, ey Rasulullah, bəs onda biz nəyə görə əməl edirik? Yəni, kimlərsə cənnətdə və kimlərsə cəhənnəmdə yeri hazırdır, bilinir. Kimlər cənnətlikdir, kimlər cəhənnəmlikdir, məlumdur. Onda biz nəyə görə, yəni, əməl edirik, nəyə görə namaz qılırıq, oruç tuturuq və s. Peyğəmbər s.ə.v buyurur ki, həmçinin soruşlar ki, əfələ nəftəki, yəni biz artıq buna arxan olub duraqmı, əməlsiz dayanaqmı? Yəni, həmin cənnətlik olmağımıza və yaxud da cəhənnəmlik olmağımıza arxan olaraq əməlləri tərk edəkmək. Peyğəmbər s.ə.v buyurur ki, İ'məlu fəkullun müyəssər limə xuliqələ. Əməl edin, yəni çalışın salih əməllərdə hər bir kəs yaradıldığı üçün hər bir kəsə yaradıldığı asanlaşdırılır. Yəni, kim cənnət əhlidirsə ona cənnət əməlləri, kim cəhənnəm əhlidirsə ona cəhənnəm əməlləri asanlaşdırılır. Sonra Peyğəmbər s.ə.v bu ayəni oxuyur. Fəmmə mən ətə və təqə və səddəqə bil hüsnə. Bu ayəni sonuna qədər. Bu hədisi müttəfiqin aleyh, yəni Buxari və Müslimin rəvayətidir.
Həmçinin Ayşə rədiyallahu anhadan rəvayət olunan hədisdə buyurulur: Ləmmə tufiyə sabiyyun qalət tubə ləhu üsfuru min əsafiril cənnə qalə Rasulullah sallallahu aleyhi səlləm əvələ tədirin ənəlləhə təalə xələqə cənnətə və nər və xələqə lihədihi əhlən və lihədihi əhlə. Bir körpə öldüyü zaman Ayşə radiyallahu anhə buyurur ki, tubə ləh, yəni nə gözəldir onun üçün, o cənnət quşlarından bir quşdur. Yəni artıq cənnət əhlindəndir deyə hökm kəsir sanki. Peyğəmbər sən buyurur ki, hardan bilirsən? Hardan bilirsən? Allah təala cənnəti yaradıb və cəhənnəmi yaradıb, cənnət üçün də onun əhlini və cəhənnəm üçün onun əhlini yaradıb. Bəlkə İmam Müslim rəvayət edib. Sonra buyurur ki, şeyx buyurur ki, və hədihi mərtəbəti minil iman bil qadar mən ənkərəhə fəhvə kəfirun liənnə məkəzzəbun lilləhi və li rəsulihi sallallahu aleyhi səlləm və icməl müslimin. Deyir ki, kim qədərin bu mərtəbəsini inkar edərsə, o artıq kafir olur və İslamdan çıxmış olar. Buna görə ki, o Allaha, onun rəsuluna və müsəlmanların icmasına inkar etmiş olar. Yəni, ayələri, hədisləri və bu ayə və hədislərin üzərində duran müsəlmanların icmasını inkar etmiş olar. Həmçinin kim qədərin bu mərtəbəsini inkar edərsə, Allah təalanın kamil elmini inkar etmiş olar. Elmin əksi nədir? Cahillikdir. Yəni, Allah təalanı cahilliklə vəsf etmiş olar. Və bu da şək yoxdur ki, küfürdür. Allah təala hər şeyi öncədən bilir. Bu, birinci, yəni elm, birinci mərtəbə idi. Elm mərtəbəsi birinci mərtəbə idi. Allah təala əzəldən hər şeyi bilir. Və elm Allah subhanahu və təalənin zəti sifətidir. Zəti sifətidir. Yəni, zəti sifət o deməkdir, Allah subhanahu və təalənin ayrılmaz olan sifətdir. Hər zaman onunla bərabərdir bu sifət. Zəti sifətdir və Allah təala əzəldən hər şeyi bilir. İkinci mərtəbə kitabə mərtəbəsidir, yəni yazı mərtəbəsidir. Və kitabə mərtəbəsi nə deməkdir? Əl-İmənu bi-ənnəllah kətəbə fil-lövhil məhfuz məqadirə kulli şey. Allah təalanın hər bir şeyin qədərini öncədən lövh-i məhfuzda yazmasıdır. Və ləm yufarrət fihi min şey və kulli zəlikə indəhu fi kitabun mubin. Və heç nəyi orada heç nə tərk olunmuyub. Hər bir şey yazılıb, hər bir şey açıq aydın Allah yanında, yəni kitabda lövh-i məhfuzda yazılmışdır. Bu mərtəbəyə olan dəlillərdən Allah Subhanahu taala Quranda buyurur: "Mə fərrətnə fil kitabi min şey." Yəni kitabda heç bir şeyi tərk etməmişik. Bu Ənam surəsinin 38-ci ayəsi idi. Allah buyurur ki, biz kitabda, yəni lövh-i məhfuzda heç bir şeyi tərk etməmişik. Həmçinin Allah Quranda buyurur bir Yasin surəsində: "Və kullu şeyin əhsaynahu fi imamin mubin." Biz hər şeyi imam-ı mubin, yəni qəsd olunan lövh-i məhfuz, lövh-i məhfuzda hər bir şeyi yazmışıq. Yəni hər bir şey orada yazılıb. Həmçinin Allah Quranda başqa bir ayədə buyurur: Ələm tə'ləm ənəlləhə yə'ləm mə fissəməvəti vəl-ərd innə zəlikə fi kitəb innə zəlikə aləllahi əsir. Allah təala Həcc surəsinin 70-ci ayəsində buyurur ki, bilmirsənmi ki Allah təala yerdə və göylərdə və yerdə olanı bilir və hər bir şey kitabda yazılıb və bunların hamısı Allah üçün asandır. Başqa bir ayədə isə Allah təala buyurur: "Və kulli sağirin və kəbirin məstur." Hər bir kiçik də, böyük də, yəni kiçik işlər də, böyük işlər də sətirlənmişdir. Yəni lövh-i məhfuzda hər biri yazılmışdır. Bu Qəmər surəsinin 53-cü ayəsidir. Həmçinin Allah təala başqa bir ayədə buyurur: "Bəl huva Qur'anun məcid fi lövh-i məhfuz." Hansı surədir?
Buruc surəsində Allah təala buyurur ki, Buruc surəsinin son ayələrində Bəl huvə Qur'anun məcid, o məcid olan Qur'andır, fi levh-i məhfuz və o levh-i məhfuzdandır. Yəni, Qur'an levh-i məhfuzdan götürülür, levh-i məhfuzdan bir hissədir. Həmçinin Allah təala Tur surəsində buyurur, Qaddur və kitəbun məstur, Tura and olsun və sətirlənmiş kitaba, yazılmış kitaba qəst olunur nə? Levh-i məhfuz, levh-i məhfuza and olsun. Həmçinin Peyğəmbər s.ə.v. Abdullah bin Amr ibn Aslan rəvayət olunan hədisdə buyurur, Kətəballahu məqadiril xəlayiq qablə ən yaxlüqət səməvat vəl ardı bi xəmsinə əlfə sənə qal və ərşü ələlmə. Bu hədisi biraz öncə zikrətdik ki, İmam Müslimin rəvayət etdiyi, Abdullah bin Amr ibn Aslan rəvayət etdiyi bu hədisdə Peyğəmbər s.ə.v. buyurur ki, Allah təala göylərin və yerin göyləri və yeri yaratmazdan 50 min il öncə hər bir şeyin, bütün məxluqatların yəni qədərini yazdığı və ərşi suyun üzərində idi. Həmçinin Ubadə bin Samitdən rəvayət olunan hədisdə Peyğəmbər buyurur İnnə əvvələ mə xələqəllahu ləqələm fə qal uqtub qal mə əktub qal uqtub əl-qadar mə kən və mə huvə kəin ilə əbəd. İmam Tirmizinin rəvayət edib, Şeyx Albaninin sahih söylədiyi bu hədisdə Peyğəmbər səsən buyurur, ən birinci Allah-Tala birinci Allah-Tala qələmi yaratdı və ona dedi, yaz. Soruşdu, nəyi yazım? Dedi, yəni Allah-Tala buyurdu, olanları və olacaqları yaz. İlə əbəd. Yəni, sona qədər. Sona qədər olacaqları yaz. Deyir ki, bu hədisi hansı səhabə? Ubadə bin Samit rəvayət edib. Həmçinin Peyğəmbər s.ə.v. bu hədisin başqa bir ləfzdən də rəvayət olub bu hədis. Buyurulur ki, Rabbi məzə əktub? Ey Rəbbim, nə yazım? Yəni, qələm soruşur, ey Rəbbim, nə yazım? Və altıda buyurur ki, Məqadirə kullə şeyin həttə təqumət səəh. Hər bir şeyin qədərini yaz qiyamət saatına qədər. Thumma qala Ubadə li ibni ya bunay inni sami'tu Rasulullah sallallahu alayhi ve sellem yaqul man mata ala ghayri hadha falaysa minni. Sonra isə Ubadə ibn Samit öz oğluna dedi ki: "Ey oğlum, mən peyğəmbər sallallahu alayhi ve sellemdən eşitdim ki, söylədi ki, əgər kim bundan başqa bir şeyin üzərində ölərsə, yəni buna iman gətirmədən, qədərə iman gətirmədən ölərsə, fələysə minni, bizdən deyil, məndən deyil, yəni İslam ümmətindən deyil mənasında. Aydındır. Yəni, biz biraz öncə qeyd eləmişdik ki, qədər qiyamət gününə olacaq qiyamət gününə qədər olacaq qədər yazılıb məhfuzda. Həmçinin başqa bir rəvayət var ki, əbəd ilə əbəd, yəni bütün olacaq hər şey, bütün olacaq hər bir şey levh məhfuzda yazılıb. Hər ikisi yəni hədisə əsaslanır və şək yox ki, ikinci söylənən birinci söylənənlərindən daha kamildir. Yəni birincini və ondan daha artıq əhatə edir özündə. Yəni hər bir şey dedikdə qiyamət gününə qədər olanlar və qiyamət günündən sonra olacaqlar. Hər bir şey yazılıb. Şək yoxdur ki, bu ən doğrudur. Yəni, anlayış olaraq ən doğrudur. Hədislərin hər ikisi sahibdir. Yəni, ilə əbəd dedikdə, bütün hər bir şey dedikdə, o qiyamət gününə qədər olanları və ondan sonra olanları hər bir şeyi əhatə edir. Bu kitabə mərhələsində, yəni bu yazı mərhələsində, ikinci mərtəbədə iman gətiriləcək bir neçə işlər vardır. Bunlardan ən əsası, ən başlıcası həmin mərtəbənin bir neçə hissədən ibarət olmasıdır. Bunu bəzi alimlər deyirlər ki, bu kitab mərhələsinin 4 hissədən ibarətdir və bəzilər buyurlar ki, 5 hissədən ibarətdir, 5 mərtəbədən ibarətdir özü.
Hər ikisi doğrudur. Kim 5 desə doğrudur, kim 4 desə doğrudur və məşhur olan 4-dür. Və məşhur əksər sələf alimlərindən rəvayət olunan, yəni kitab mərhələsi özü 4 mərtəbədən ibarətdir. Və kimsə 5 deyirsə, həmin mərtəbələrin birini 2 qismə bölərək 5 deyir və kimsə 4 deyirsə, onun ikisini birləşdirərək bir mərtəbə deməklə 4 deyir. Birinci mərtəbə təqdir-ül əzəlidir. Əzəli olan qədərdir. Yəni, Allah Tealanın hər şeyi əzəldən bilməsi və onun lövh-məhfuzda hər şeyin əzəldən yazılması, yəni Allah Tealanın qələmə lövh-məhfuzda hər şeyi yazmasını əmr etməsidir. Bu, yazının birinci mərtəbəsidir. Və bu hadisə, yəni qələmin yazması, yerin və göyün yaratılmasından nə qədər öncə? 50 min il öncə olmuşdur. Necə ki, Allah Teala Quranda buyurur ki, قُلْ لَنْ يُصِبَنَا إِلَّا مَا كَتَبَ اللّٰهُ لَنَا De ki, bizə heç bir şey baş verməz, yalnız Allahın bizə yazdığından başqa. Yəni, bu, lüf məhfuzda olan yazıya dəlalət edir. Həmçinin Allah başqa bir ayədə buyurur ki, مَا أَصَابَ مِنْ مُصِيبَةٍ فِي الْأَرْضِ وَلَا فِي السَّمَاءِ إِلَّا فِي كِتَابِ Yerdə və göydə baş verən hər bir şey kitabda vardır. Yəni, kitabda olmayan heç bir şey yerdə və göydə baş verə bilməz. Həmçinin ötən dəlillərin bir çoxları buna dəlalət edir. Necə ki, Abdullah bin Amrdan rəvayət olunan hədis, yəni həmçinin Ubad bin Samitdən rəvayət olunan hədis buna dəlalət edir. Həmçinin İmran bin Həsinin rəvayət etdiyi Peyğəmbər Səmin belə dediyini rəvayət edir. Kən Allah və ləm yəkun şey qeyrə. Allah var idi və Allahdan başqa, ondan başqa heç nə yox idi. Və kənə arşu aləlmə. Allahın ərşi isə suyun üzərində idi. Və kətəbə fiz zikr kullə şey. Zikirdə, yəni lövh məhfuzda hər bir şeyi yazdı. Və xaləqə səməvati vəl ard. Sonra isə yeri görü yaratdı və hədisin davamı var. Bu hədisi Buxari rəvayət edir. İmran bin Həsnin rəvayət etdiyi Buxarinin sahih kitabında qeyd olunmuş bu hədisdə yerin, göyün yaradılmasından öncə hər bir şeyin lövh məhfuzda olmasına dəlalət var. Həmçinin bu hədisdə Allah Tealanın ərşinin və suyun ərşin, üzərində olduğu suyun qələmdən və qələmin yazmasından, yəni lövh məhfuz yazmasından öncə olmasına dəlalət vardır. İkinci mərtəbə, yazının ikinci mərtəbəsi, hansı ki, bu alimlər arasında deyik, ixtilaflı olan mərtəbədir. Bəzi alimlər 4, bəzi alimlər 5 saydıqda, o 4 sayın alimlər bu mərtəbəni saymırlar. Yəni, bu mərtəbəni başqa mərtəbələrin içində qeyd edirlər. Bu, misaq mərtəbəsidir. Misaq mərtəbəsi vəd alma deməkdir. Vəd alma mərtəbəsi, hansı ki, bu mərtəbəyə Allah Subhanahu Wa Taala'nın Adəm Əleyhissalamı yaratdıqdan sonra onun onurğasından bütün zürriyyətləri çıxarıb onlardan Allahı tanıyıb tanımamağı haqqında söz almasıdır. Söz almasıdır. Necə ki Allah Teala Quranda buyurur ki: "Bayil axada rabbuka min bani adam min zuhurihim zurriyyatuhum wa ashhadahum ala anfusihim alistu bi rabbikum?" قَالُوا بَلَا شَهِدْنَا أَنْ تَقُولُوا يَوْمَ الْقِيَامَةِ اِنَّا كُنَّا عَنْ هَذَا غَافِلِينَ Ərəf surəsinin 172-ci ayəsində Allah Teala buyurur, Allah Teala və yaxud da Rəbbin Adəmi yaratdığı zaman onun belindən, yəni onun qüsusundan onun zürriyyətini çıxartdı. Yəni bütün Adəm övladlarının hamısını və onların özlərinə şəhadət verdirtdirdi. Əlistü bi rabbikum, mən sizin Rəbbiniz deyiləmmi? Qalu bələ, dedilər bəli, yəni Rəbbimizsən, şəhidnə və sənin, yəni Rəbbimiz olmalına şəhadət verdik. Allah Subhanahu buyurur ki, ən təqulu yevmil qiyamət innə kunnə ən hədə qaflin. Yəni bunu ona görə, bu şəhadəti ona görə aldıq ki, qiyamət günü deməyəsiniz ki, biz bundan qafil qalmışıq. Biz bundan xəbərsiz idik. Həmçinin Peyğəmbər s.ə.v
Adəm əleyhissalamın belindən, yəni onuğa sunan zürriyyətin çıxarılıb, onlardan şəhadət alınması haqqında hədisdə İbn Abbasın hədisində buyurur ki, Allah onlardan razı olsun, Əxəzəllahu mitəqə min zəhri Ədəm ərfətən fəəxrəcə min salbihi kulli zürriyyətin zərəəhə fənəsərəhum beynə yədeyh kəzzər thümmə kəlləməhum qibələn qal əlistü bi rabbikum qalu bələ şəhidnə ən təqulu yəvməl qiyamət innə künnə ən həzə qafilin av təqulu innəmə əşrəkə əbəunə min qabl və künnə zürriyyətə min bədihim əfətuhlikünə bimə fəaləl mubtilun. İmam Əhmədin sahih isnadla rəvayət etdiyi bu hədisdə Peyğəmbərsən buyurur, Allah subhanahu və teala Adəmi yaratdıqdan sonra onun belindən belinə əlini çəkdi və onun belindən zürriyyətini çıxartdı. Onurğa sütunundan zürriyyətini çıxartdı və öz qarşısına qoydu və onlarla danışdı və soruşdu ki, mən sizin Rəbbiniz deyiləmmi? Və bundan sonrası ayda qeyd olunduğu kimi gəlir. Onlar cavab verdilər, bəli, sən Rəbbimiz, sən şəhadət verdilər. Buna Allah təala buyurur ki, ona görə şəhadət aldım ki, sizdən qiyamət günü deməyəsiniz ki, biz bundan qafil qalmışıq. Və ondan sonraki ayda buyurulur ki, yəni bunlar hədisdə gəlir, bu ayələr həmişə hədisdə gəlir. Və yaxud da deməyəsiniz ki, bizim ata-babalarımız Allaha şərik qoşublar, sənə şərik qoşublar. Bizdən öncə, biz onların ardınca getmişik. Bizi onların günahına görə mi həlak edirsən? Yəni, artıq insan bunu deməyə yeri yoxdur. Çünki Allah təala qiyamət günü Adəm əleyhissalamı yaratdığı zaman onlardan şəhadət alıb özünü yaratdıqlarının Rəbbi olması haqqında. Həmçinin Əbu Dərdə radiyallahu anhunun hədisində rəvayət etdiyi hədisdə buyurulur ki, Peyğəmbər sən belə buyurdu. Xalaqallahu Adəmə hinə xalqi fədərəbə kəfruhul yəmin fəəxrəcə zürriyyətən beydâ kəənnəhum zərq وضرب كفه اليسار فأخرج ذرية سوداء كأنهم حمم فقال للذي في يميني إلى الجنة ولا أبالي وقال للذين في كفه اليسار يسرى إلى النار ولا أبالي رواه أحمد بإسناد صحيح إمام أحمد صحيح إسناد له رواية بو حدثة أبو دردة رضي الله عنه كلام بو حدثة Buyurulur ki, Peyğəmbər sən belə buyurdu. Allah təala Adəm əleyhissalamı yaratdığı zaman sağ əlini onun kürəyinə çəkdi, onun belinə çəkdi və onun belindən zürriyyət çıxartdı, ağ rəngdə. Və həmçinin sol əlini onun kürəyinə çəkdi və onun kürəyindən zürriyyət çıxartdı, qara rəngdə. Və sonra sağ əlində olan zürriyyəti dedi ki, siz cənnət əhlisiniz. Sonra, yəni, ağ rəngdə olan o zürriyyəti dedi ki, siz cənnət əhlisiniz və sonra sol əlində olan zürriyyəti dedi ki, siz cəhənnəm əhlisiniz. Bula sayılmış dəlillər hamısı Allah subhanahu təalanın Adəm əleyhissalamı yaratdığı zaman bütün zürriyyəti, yəni Adəm əleyhissalamın zürriyyətini onun belindən çıxartmasına, yəni onların cənnət və cəhənnəmlik olmasının qədərini, yəni söyləməsinə dəlillət edir. Amma söylədik həmçinin bu ikinci söylədiyimiz bu mərtəbə, yəni yazı mərtəbəsinin bu mərtəbəsi, ikinci mərtəbəsi özündən əvvəlki birinci və özündən sonraki üçüncü mərtəbənin tərkibinə aiddir. Üçüncü mərtəbə ömrü qədərdir. Ömürlük yazılmış, insan ömrü üçün yazılmış qədərdir. Hansı ki, insan öz ana bətnində olan vaxtı bu qədər yazılır. Necə ki, İbn Məsud, Abdullah ibn Məsud radiyallahu anhudan rəvayət olunan bu hədisdə Peyğəmbər buyurur ki, İnnə əhədəkum yücməu xalqəhu fi bətni ummihi 40 yəvmə nutfətən, thumma yəkunu ələqətən mitlü zəlik, thumma yəkunu mudğətən mitlü zəlik, thumma yürsəlu iləyhi mələk, fəyunfəxu fihir ruh, və yu'məru bi 40 kəlimətin, بكتابة رزقه وأجله وعمله وشقي أم سعيد متفق عليه وآتسن دوام دوار
Buxar və Müslimin rəvayət etdiyi, Abdullah ibn Məsuddan rəvayət olunan bu əzəfə məsələn buyurur ki, sizlərdən hər biriniz ilk olaraq anasının bətnində 40 gün nütfə olaraq, sonra o qədər də, bir o qədər, yəni 40 gün aləqa, yəni bir parça laxtalanmış qan olaraq, sonra həmin qədər də, yəni 40 gün bir parça ət olur. Sonra isə mələk göndərilir və ona ruh üfrülür və ona 4 kəlimə yazılır, yəni onun qədərinə 4 kəlimə yazılır. Ruzisi, əcəli, əməli, xoşbəxt və yaxud da bədbəxt olmasın. Bu hədis dəlalət edir ki, insanın ömürlük qədəri yazılır. Nə vaxtı? Ana bətnində olduğu vaxtı ona ilk ruh üfrülən zaman qədəri yazılır. 4 kəlimə yazılır onun üçün. Ruzisi, əcəli, yəni ölüm vaxtı, əməli, edəcəyi əməllər, həmçinin xoşbəxt və yaxud da bədbəxt olması. Dördüncü mərtəbə, yəni bu tərtiblə saydığımız dördüncü mərtəbə desək də, əksər alimlərin dediyinə görə bu neçənci mərtəbədir? Üçüncü mərtəbədir. Yəni, ikinci söylədiyimiz mərtəbədir ki, birinci və üçüncü mərtəbənin tərkibindədir. Dördüncü mərtəbə həvli qədərdir, yəni illik yazılan qədərdir. Bu illik yazılan qədər Qədir gecəsində yazılır. Necə ki, bəzi ayələrdə və sahih hədislərdə buyurulur ki, Qədir gecəsində bir il müddətində, yəni sonraki Qədir gecəsinə qədər olacaq hər bir şey təqdir olunur Allah Təala tərəfindən qədər olaraq yazdırılır. Necə ki, Allah Təala Quranda buyurur, Həmim vəl kitabil mubin İnnə ənzəlnəhu fi leyləti mübarəkətin İnnə künnə munzirin Fiyhə yufraq kullə əmrin həkim Allah Subhanahu ve Teala Duxan surəsində buyurur birinci ilk 4 ayəsində Həmim, təbii ki, həmim bilirsiniz ki müqatta hərflərdəndir mənasını Allahdan başqa heç kəs bilmir təfsirini Allah Subhanahu ve Teala başqa heç kəs bilmir Və kitəbil mübin Allah Teala kitaba and içir. İnnə ənzəlnəhu fi leyləti mübarəkətin. Biz onu, yəni Qur'anı mübarək bir gecədə indirdik. İnnə künnə munzirin. Biz qorxuduruq. Yəni, Allah təala insanları öz cəhənnəmi ilə qorxudur. Fihə yufraq kullə əmrin həkim. O gecə, fihə o gecə Hər bir iş, yəni ayırd edilir. Yəni, hər bir şeyin qədəri yazılır. Bu, Duxan surəsindən illik qədərin yazılmasına dəlildir. Həmçinin İbn Abbas radiyallahu anhümədən rəvayət olunan hədisdə buyurulur ki, Yüktəbu min ummul kitəb fi leylətil qadr mə yəkunu fissənə min rizqin əv mautin əv həyətin əv matar həttə yüktəbul həd Həccə yəhüccü fülən və yəhüccü fülən. Bu hədisdə buyurulur ki, Qədir gecəsi il ərzində olacaq qədərlərin hamısı yazılır. Ummul kitəbdən, yəni lövh məhfuzdan yazılır. Yəni, haradan götürülür? Sənəlik, illik yazılan qədir lövh məhfuzdan yazılır. Yəni, lövh məhfuzdan götürülür. Və hər bir şey yazılır. Həmin ildə olacaq, veriləcək ruzi, ölüm, həyat, yəni kimsə doğulacağı, yağış və hər bir şey. Hətta kimlərin həcc edəcəyi, filankəs həcc edəcək deyə hər bir şey, hər bir iş yazılır. Deməli, bu qədərin, yəni əksər alimlərin söylədiyinə görə üçüncü və bəzi alimlərin söylədiyinə görə neçənci? Dördüncü, yəni kitabənin yazı mərtəbəsinin dördüncü mərtəbəsidir. Və beşinci, sonuncu, gündəlik yazılan qədərdir. Yəni, əksər alimlərin söylədiyinə görə dördüncüdür bu rəqəm. Dördüncü, yəni dördüncü gündəlik yazılan qədərdir. Və gündəlik yazılan qədərə də həm Qurandan, həm sünnətdən dəlillər vardır. Quranda
Allah Subhanahu taala Rəhman surəsində buyurur ki, kullə yawmin huwa fi şa'n. Hər gün o işindədir. İş başındadır. Hər gün o işindədir, yəni öz işindədir. Necə ki Əbu Dərdə radiyallahu anhudan Peyğəmbər səmin belə dediyi rivayet olunur. Qala Allahu əzzə və cəl kullə yawmin huwa fi şa'n. Qal min şa'nihi ən yəğfirə zənbən və yəfrucə kərbən və yərfə qovmən və edə əxərin. Peyğəmbər bu hədisdə buyurur ki, Allah Tala Quranda buyurur, hər gün o, hər gün onun işi var, yəni hər gün iş başındadır və onun işlərindən, yəni Allah Talanın işlərindən, gündəlik işlərindən günahları bağışlayır, çətinliyə düşəni çətinlikdən çıxarır, bəzilərini qaldırır, yüksəldir və bəzilərini isə, başqalarını isə tərk edir. Bu hədisi İmam Buxari rəvayət etmişdir. Həfiz Həkəmi məşhur əqidə alimlərindəndir, yaxın keçmişdə yaşayıb. Həfiz Həkəmi özünün əqidə kitabı olan Məaricil Qubul kitabında buyurur, Thumma hada taqdir al-yawmi taqsilun min taqdir al-hawli. Bu illik qədər, bu gündəlik qədər illik qədərdən götürülmüş qədərdir. Gündəlik qədər illik qədərdən götürülmüş qədərdir. Wa al-hawli taqsilun min taqdir al-umri inda takhliq an-nutfa. Və illik qədər ömürlük qədərdən götürülmüş qədərdir. Hansı ki İnsanın ömürlük qədəri o ana bətnində olduğu zaman yazılır. Vəl umri təfsilu min təqdir vəl umri təfsilu min təqdir əl umri əl ulə fil mitaq. Bu ömürlük qədər insan ömründə yazılan, yəni yazılan qədər ilk ömürlük qədərdən, yəni Adəm əleyhissalamın belindən çıxarılmış zürriyyət o hədisi danışdıq, oradan götürülmüş qədərdir. Və huva təfsilun min təqdiril əzəli ləzi xattahul qələm fi imami mubin. Və həmin qədər də, yəni sonuncu söylədiyimiz, Adəm əleyhissalamın onurğa sütundan götürülərək insanlardan vəd alınmış qədər, həmin vəd qədəri, Allah Subhanahu taalanın qələmə əmr edərək lövh-i məhfuzda yazdırdığı əzəli qədərdən götürülmüşdür. Vəl İmamul Mubin və min ilmullahi azza və cəl. İmamul Mubin yəni lövh-i məhfuz isə Allah Subhanahu taalanın elmindən yazılmışdır. Allah Subhanahu taalanın elmi ilə yazılmışdır və onun elmidir. Və kədəlikə muntaha məqadir fi axir fi axirətihə ilə ilmullahi əzzə və cəl. Həmçinin o elmlərin, yəni sonu da, əzəli də, əbədi hamısı ora qayıdır. Bu, yəni ikinci, yəni qədərin ikinci mərtəbəsinin kamil forması idi. Birinci mərtəbədir ki, elm mərtəbəsidir. İkinci mərtəbə kitab mərhələsi, yəni yazı mərhələsidir. Yazı mərhələsinin tərkibinə deyir ki, 4 mərtəbəyə iman gətirmək lazımdır və bəzi alimlərin söylədiyi kimi 5 mərtəbəyə. Əgər 4 mərtəbə söyləsək hansılardır? Əzəli qədər, yəni lövh-i məhfuzda yazılan qədər, ikincisi ömürlük qədər, üçüncüsü illik qədər, dördüncüsü günlük qədər, günlük yazılan qədər. Amma 5 saysaq hansılardır? Əzəli qədər, lövh-i məhfuzda yazılmış qədər, ikinci mitaq, yəni əhd alma qədəri, hansı ki o Adəm insanın kürəyindən, zürriyyətindən alınmış qədərdir, əhdi. Üçüncüsü, ömürlük yazılan, dördüncüsü, illik yazılan və beşincisi, gündəlik yazılan. Və dedik ki, əksər əqidə alimlərinin söylədiyinə görə bu 4 mərtəbədən ibarətdir, aydındır. Və bəzi alimlər söylüyür 5-dir və inşallah ixtilaf yoxdur arada, çünki kim 4 söylüyorsə, o 5-cini həmin 4-ün bəzilərinin içərisində söyləyir. Yəni onu kənara atmırlar. Həmin 2-ci söylənmiş misaqi qədər, yəni ki əhd alma qədəri bəzilərinin içərisindədir. Aydındır?
Bugünkü dərsimiz bu qədər. İnşallah gələn dərsdə Allah Taala'nın məşiyyətini və həmçinin xalq qədərin sonrakı iki mərtəbəsi haqqında danışacağıq Allahın izni ilə. Subhanallahi və hamdihi və səlatu ilə ən.